Yaxın günlərdə Azadlıq Meydanında keçiriləcək hərbi parada hazırlıq işləri artıq başlayıb. Azərbaycan Silahlı Qüvvələrinin vətən müharibəsindəki tarixi qələbəsi münasibətilə Bakıda keçiriləcəyi hərbi paradda Ermənistan ordusundan əldə olunan hərbi qənimətlər nümayiş etdiriləcək. Hazırda Azadlıq Meydanında Formula 1 stendləri sökülərək təntənəli parada hazırlıq işləri görülür. Qeyd edək ki, 44 gün ərzində Ermənistan ordusunun 500-ə yaxın hərbi texnikası ordumuz tərəfindən qənimət kimi ələ keçirilib.